Azərbaycanımıza bir çox elm, mədəniyyət, incəsənət xadimləri bəxş edən Ağcabədi hər zaman istedadlar ocağı, istedadlar yurdu kimi tanınıb və Aran qəzeti, Aran Ağcabədi televiziyası olaraq biz də hər zaman həmin insanlar haqqında materiallar hazırlayıb sizlərə təqdim edirik və bugün də daha bir istedadın sorağı ilə Rəncbərlər kəndindəyik. Müsahibimiz kim olacaq? Bax onu indi biləcəksiniz. Qonağı olduğumuz Lətif Lətiflini mən həm yerlim olduğu üçün hələ kiçik vaxtlarından, tədbirlərdəki çıxışlarından tanıyıram. Sizlər isə bu istedadlı oğlanla 8-ci Muğam müsabiqəsi vasitəsilə tanış olmuşsunuz. Müsabiqədə iştirakı boyu münsiflər heyətindən xoş rəylər alan, çıxışları ilə xeyli alqış qazanan Lətifli Lətif Tofiq oğlunu bugün daha yaxından tanıyacaq, irəliləyən dəqiqələrdə onun özü və ailəsi ilə olan səmimi söhbətimizi izləyə biləcəksiniz. Hətta Lətifin kiçik bacısı, hələ qavalı ürkək-ürkək tutan, amma həyacan boğsa da özünü təqdim etməyə çalışan Səma xanıma, başqa sənətlə məşğul olsa da övladlarına stimul vermək üçün hərdən qavalı əlinə götürən atası Tofiq bəyi də ifa etməyə razı salacaq. Əziz tamaşaçılar, biz artıq Lətifgilin ailəsindəyik. Gördüyünüz kimi onun valideynləri, bacısı bizimlə bir yerdədir. Biz burayla Lətifin sorağı ilə gəlmişdik, amma kadr arxası söhbətimiz zamanı aydın oldu ki, bu ailə ilə istedadlar ailəsidir. Və mən Lətifin özünə keçməzdən əvvəl ilə bir balacı istərdim onun atası ilə söhbət edim. Xoş gördük bir daha sizi. Xoş gəlmişsiniz hanımınız, təşəkkür edirəm sizə. Əziyyət çəkmişsiniz. Bu Lətif balamızı işıqlandırmaq üçün təşəkkür edirəm hamınıza. Çox sağ olun. Ümumiyyətlə istərdim, yəni Lətifin bu istedadını nə zaman kəşf etdiniz, necə oldu, yəni sonraki proseslər necə baş verdi, elə bir valideyn kimi sizdən eşidək. Bu səs bizdə 7 arxa dönəmimizdə var. O hesabdan nəslimizdə anamın qəşəng səsi olubdur. Həmzə babamın qəşəy səsi olubdur. Mənim özümün yaxşı səsim olub. Bu miniyə düşəndən sonra biraz əsəb filan. Lətif də gördüm ki, uşaqlarla orada hərlənir, hərdən oxuyur, idman da eləyir. Dedim atam, qəşəy simpatişin oğlansan, səni boks aparıb qoyacağım, burnunu zədələyəcəklər. Güləkçi olsan, qulağın əyri olacaq. Gəl səni aparım musiqi məktəbinə.
Allah köməkləri olsun Hafiz müəllimlə. Lətif apardıq Hacı Bədəli Musiqi Uşaq Məktəbinə. Apardıq bura düşəndə burada bir seyit var. Rəhim müəllim. İçəri girməmiş Rəhim müəllimə də buradan salam deyirəm. Bir keçdi içəri dedim ki, müəllim tanımıram, birinci səfərdir görüşürük. Dedim müəllim, mələ gəlir ki, bu uşağın səsi var. Dedi bir oxusun görüm. İlk dəfə. Lətif Nəhalətdini orada dedi elə bu uşaq anadan gəlmə xanəndədir. Rəhim müəllim bu uşağın bunu öyrəsi ilk dəfə. Bu nailiyyətlərinin də, Lətifin bu nailiyyətlərinə də gəlib çatmasının səbəbkarı təşəkkür edirəm Mənsum müəllimə, Təyyar müəllimə, zəhmətləri olubdur, təşəkkür edirəm ona. Qalib müəllimə təşəkkür edirəm, Hafiz müəllimə təşəkkür edirəm, Məhbubə müəllimiyə təşəkkür edirəm, zəhməti olanlara hamısına təşəkkür edirəm. Sizi də ki, bugünkü günü, bugünkü günündə heç bir bu sevincimin həddi-hüdudu yoxdur. Bundan gözəl valideyn üçün, bir qazi üçün, yəni evladın gəlib həm musiqiçi olması, həm gəlib mərhum Heydər Əliyevin uşaqlıq həyatını canlandırması, bu hər ailəyə nəsib olan bir işdir. Mən o qədər xoşbəxtəm ki. Qeyd edim ki, Tofiq bəy özü də qeyd etdiyi kimi birinci Qarabağ müharibəsi qazisidir. Təbii ki, belə ailədə böyüyən övladlar da vətənpərvər övlad olacaqlar, vətəninə xeyirli, yararlı övladlar olacaqlar. Siz bir məqamı vurğuladınız, Dahili Derin obrazını yaratmaqla bağlı. Mən istərdim elə Lətifin özündən soruşum. Hansı hissləri keçirdin Lətif? O təklifi alanda, belə bir təklif ümumiyyətlə gözləyirdinmi? Gözləmirdim. Yox. Yəni o çəkilişlərdə çox mu həyəcanlı oldun, yoxsa rahat idin? Orada da dedilər ki, bu uşaq. O rolu oynamaq çətin idi. Məsuliyyətli bir iş idi. Niyə məhz Tofiq bəy Lətif, yəni doğrudan mı heç bir oxşarı tapılmadı? Evdə. Yəni o yaş üzrə yəqin ki, yəni seçimlər necə olub? Necə olubdu ki, məhz Lətifin üzərində dayanıblar? Evdə zəng gəldi bizə. Olduğu kimi danışın, deyəm. Buyurun, bəli. Zəng gəldi, telefonu açdım. Lətifin valideyni, Lətifin valideyni dedim ki, bəli, Tofiq müəllim adını belə. Dedi, siz 3 saatda Lətifi Bakıya çatdıra bilərsiniz. Dedim, 300 kilometrdə Ağcabədi ilə Bakının arasındakı məsafə. 6 saatda mən Lətifi sizə çatdıraram. Bana heç nə demədi. Sizi gözləyirik, Lətif qavalını götür. Lətif qavalı götürdü, qəzəl dəftərini götürdü. Getdik, mən Bakı tanımıram elə. Taksiyə adreslər dedik, biz apardım. Keçdi içəri gəldiyimiz iş deyəndə dedi ki, Azərbaycan Respublikasında mərhum Heydər Əliyevin uşaqlıq şəkilinə oxşar. Telefonum belə çevirdi mənə tərəf. Lətif, Lətifli. Özü də başqa sarışqa ilə getmişdi buradan. Baxdım ki, oradakı başqadır. Bunlardadır bu şəkil. Mən biraz indi bunu mən nəyəsə burada faktı nə var onu deyirəm. Çox həyəcanlandım. Sən kitab tapmısan. Yaxşı hekayədir. Heyf ki, burada nə əvvəli var, nə axırı. Uşaqlar, indi keçək inşaya. Sənin tapşırığınsa bu hekayəni tamamlamaq olsun.
10 iller sonra başka bir hikayeni, müstakillik hikayemizi tamamladı. Neçesini baştan yazdı. Özü ise hiç vaxt unutulmayacak, bitmeyecek hikayeye çevrildi. Latif hal-hazırda yani keçid dövrü deyirsiniz de, yani valideyniyle bayağı söhbət etdik de, o biraz müəllimlerine yani icazə vermədiyini söylədi. Ama biz de belə deyək de, sırf Latif için bura gelmişik. Yumuşak şekilde de olsa, bir boğaz da olsa, istərdim ki tamaşaçılarımız için Latif neyse ifa edəsin. Mən istəyirdim ki, Səma bəlamızı da bir dinləyək. Ümumiyyətlə, yaşını bilmək istərdim. 9 yaşım. 9 yaşım var. Musiqi məktəbinə gedirmi? Bəli. Hansı Hacıbədəli musiqi məktəbinə gedir? Məhbub müəllimiyə də salam deyirik burada. Aha. Birinci sinif tələbəsidir. Musiqi məktəbində birinci sinifdə. Ümumiyyətlə, tədbirlərə falan heç çıxıb mı indiyənə qədər, yoxsa... Hələ ki iştirak edin. Yürək balacaq, axı, gerek. Yürək balacaq. Ama istərdim ki, Səma balamızı da dinləyək, onu da ifasını tamaşaçılarımıza çatdıraq. Tarlalarında neçə qəhrəman evladı var, tarlalarında neçə qəhrəman evladı var, əməyi güllər açar, xanları bülyadı var, əməyi güllər açar, xanları bülyadı var. Anadır arzulara her zaman Qarabağ, danışan dil dodağım tar ki aman Qarabağ, Qarabağ can Qarabağ ana yurdum, Qarabağ can Qarabağ ana yurdum. Xeyirli iş başlayanda mən bayaq dedim ki, ailə ümumiyyətlə istedadlar ailəsidir. Biz Tofiq bəyi də bir azdan dinləyəcəyik. Ama elə söhbət əsnasında mən eşitdim ki, Əsmər xanımın, Lətifin anasının da gözəl səsi var. Mən istərdim Əsmər xanımı da bir dinləyək. Nə zamansa məktəb illərində mi, tədbirlərdə filan da iştirak etmişsiniz mi? Səsinizi nə zamansa istifadə etmişsiniz mi? Etməmişsiniz. Amma səs var. Yəni. Və Tofiq bəy söylədi ki, mən Lətifə dəstək olmuşam, amma onun, belə deyək də, bu uğurlarında anasının 90% rolu var. Necə rolunuz olur? Musiqiləri yazırdım Lətif üçün, özüm Lətiflə bərabər mən də onları dinləyirdim, qulaq asırdım. Bütün o boğaz vurmalarını vurmaq lazımdır, onların hamısını mən də qulaq asırdım. Lətif oxuyanda mən də deyirdim ki, Lətif orada o ilə oxumur, bu cürə oxuyur, bu cürə oxusan yaxşı olar. Belə oxuyur. Amma özünüzün musiqi təhsiliniz yoxdur. Yoxdur, olmuyordu. Tofiq bəy, təbii ki, əsas yəni bir atanın ailədə dəstəyi olmalı və bu dəstəyi də sizin övladlarınıza qarşı görürük və mən bu ailədə çox ümumiyyətlə, Lətifi tədbirlərdə mən hər zaman Lətifin yanında sizi görürəm.
onun sizə ehtiramını görürəm. Dahilərdən hansınınsa sözüdür, deyir, tərbiyəsiz istedadı heyf. Amma Lətifdə bir həm də xüsusi bir tərbiyə var, ədəb-ərkan var. Təbii ki, bu ailədən gələn bir şeydir. Sizə mən can sağlığı arzulayıram, sizə, sizin özünüzə belə uğurlar arzulayıram və mən istərdim ki, elə verilişimizin sonuna yaxın sizi də dinləyək. Bərayan dərd dilindən belə yülvan etdiyim Çıqam ayo, hicrdədir dərdimi divan etdiyim Mümkün olmaz, mənə vəslim bilirəm məşrə kimiyə Olsa bəd, məqsədimi kuyu bir aban etdin Aman, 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 bedad, aman, aman Hayda, da, hayda, da, alamın Ya təbim adını tərk elə təbabəd etməyə Ya mənim dərdimi tap, gör niyə tüqyan elədin Yoxdur bir kimsə mənim dərdimi bilsin ya Kimə yaz qanımla dərdinə dərman etdim Ayda, da, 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 ağlamayan ay Qəm o hicrində gözüm yaşı tutub dünyanı Nuh tufanı kimi gör kimə tufan etdin Natavan etmədi yol Sərvi dilən ağlamasər Natavan etmədi yol sərvi dilən ağlamasər Gecə gündüz o qədər nalə-i əfqan etdim Ayım, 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 ayım Yoxdur bu rus xalqın dərdinə dərman ey təbib Eyləmə rüsva özünü həm qəlbimi qan ey təbib Olmaq istərsənə gən Olmaq istərsənə gəran suda qoy rahat məni Dərdimin çarəsinə yoxdur imkan ey təbiyyə Sən qan almaqla yaqın bir fayda verməzsən cana Çox ləliyin, gəl şart mümkünsə candan ey təbib ayman Hər şərbət bu sevda dərdinə yetməz əlayaç Şərbətimdir, vəsli yar zikri canan ey təbib ayanım ey Qəm nə yoldursan məni sal, qılma kimsəyə Qoy rəqibim bilməsin, var məndə əfqan, ey təbiyyə, bax Məqsədim aşmaq deyildir, dərdimi əsla sənə İstədim pinhan edim, səndən nə pinhan, ey təbiyyə Öldürüm, bayman Öldürür yüzsən kimi Bir dərdi bu dərdi məni Gəl Füzuli Dərdimi sanma çox asan ey təbib Ayman Ayman ey Nazlı yarım qara gözüm Nazlı yarım qara gözüm Heyran heyran İstedad sorağı ilə üst tutduğumuz daha bir ünvandan hazırlanan verişimiz sona çatır. Biz burada çox xoş bir ovqat yaşadıq və inanırıq ki,
bu ovqatı sizlərə də ötürə bildik. Beləliklə, sağ olun, gəlin görüşlərə deyik.